Ünvanlı sosial yardım proqramı genişləndiriləcək. Baku WS xəbər verir ki, bu sözləri İctimai TV-də yayımlanan Sabahın Xeyir Azərbaycan verilişində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi Nuranə Həsənova deyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi bildirir ki, qanunvericilik aktlarında bir sıra dəyişikliklər hazırlanıb və hökumətə təqdim edilib. Əvvəllər müraciət edərkən ailənin krediti gəlir kimi göstərilirdi. Artıq bu hal nəzərə alınmayacaq. Digər bir dəyişiklik isə ailə tərkibi ilə bağlıdır. Əvvəllər ailə tərkibi dəyişəndə bu sosial müavinətin dayandırılmasına səbəb olurdu. Artıq bu halda aradan qaldırılacaq. Gəlir saxlanmaq və ailənin tərkib hissəsi dəyişərsə, ona təyin olunan ünvanlı sosial yardım dayandırılmır. Bu hal olduğu təqdirdə vətəndaş 5 iş günü müddətində məlumat verməli idi. Bu da yeni dəyişiklikdə 5 gündən 15 günə çatdırılacaq. Bununla yanaşı digər təkmilləşdirmə işləri də nəzərdə tutulur. Qeyd edək ki, Prezident İlham Əliyev bir müddət öncə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Sahil Babayevə ünvanlı sosial yardımla bağlı göstəriş vermişdi və bildirmişdi ki, yardımı alan ailələrin sayı artırılsın və meyarlara da yenidən baxılsın.